Belediye bu məqsədlə Lənkəranda fəaliyyət göstərən qida səhvlərinin yoxlanılmasına başlanılıb, bir neçə yerdə keyfiyyətsiz şirniyyat növləri aşkarlanıb. Lənkəran şəhərində qanunsuz fəaliyyət göstərən sexdə şirniyyat istehsalının qarşısı alınıb. Standartlaşma, metrologiya və patent üzrə dövlət komitəsinin məlumatına görə, komitə yanında texniki tənzimləmə və standartlaşma üzrə dövlət nəzarəti xidmətinin Lənkəran ərazi idarəsi daxil olmuş məlumat əsasında Lənkəran şəhəri Nizami küçəsində yerləşən Səmədova Aliyə Mirzə qızına məxsus gizli və qeyri-qanuni sahibkarlıq fəaliyyəti göstərən şirniyyat istehsalı ilə məşğul olan sexdə yoxlama aparıb. Araşdırma zamanı məlum olub ki, İstehsal olunan şərq şirniyyatı, paxlava, şəkərbura və bulka məmulatları heç bir normativ sənəd, reseptura, gigiyenik və uyğunluq sertifikatları olmadan istehsal edilir. Həmçinin istehsal zamanı istifadə olunan xam malların açıq və antisanitar şəraitdə saxlanması, xam malın normativ sənədlərə uyğun olmadan qatılaraq hazırlanması faktları da aşkarlanıb. Yoxlama nəticəsində qanunvericiliyə uyğun tədbirlər görülməklə, sexdə şirniyyat istehsalı və satışı dayandırılıb.